Baş sponsor Nesquik Kakao. Sponsor Siraton Keçi Boynuzu Bəhməzi. Salam əziz analar, yenə biz analar məktəbində sizlərin evinizdə qonağıq və bugün bizim hər birimizdən sizin hər biriniz üçün dəyərli məlumatlar çatacaq. Əziz analar və dəyərli iştirakçılarımız, bugün mövzumuz yeniyetmələrdir. Yeniyetmelik dövrü, uşaqlıqdan gəncliyə keçən bu maraqlı dövr hər kəsdə müəyyən bir xatirələr yadda qalıb, eyni zamanda valideynlərimizdə də öz uşaqlarda müəyyən bir əlamətlərlə onları ya narahat edir, ya da sevindirir. Analarımıza belə bir sualı müraciət etmək istərdim ki, uşaqlarınıza keçməmişdən əvvəl bir görək özünüz yeniyetmənizi necə xatırlayırsınız? Buyurun Günə xanım. Biraz ərkün deməzdim, amma müqavimət göstərən insan olmuşam. Azadlığa meyilli olduğuma görə çox zaman anamla xasiyyətim üstə gəlmirdi. Çox maraqlıdır. Günel xanım elə əsl yeniyetməlik dövrünün xarakterik bir nüanslarına toxundu. Mən qonaqlarımızı dəvət etmək istəyirəm studiyamıza. Bizim ilk qonağımız elə yeniyetmə qəhrəmanımızdır. İsmail Sadıqlı, 15 yaşında. Növbəti qonağımız, dəyərli məsləhətlərinə çox ehtiyacımız olacaq, psixoloq Soltanov Rəvan bəy, buyurun. Və bir qonağımız da var, yeniyetmə övladı ilə gəlibdir, Könül Zaidzadə xanım, Ayxanla gəlmişdir, 13 yaşı var Ayxan övladının. Ayxan balamız studiyamızda əyləşmişdir, 13 yaşlı yeniyetməmiz və bizim boş qalan kürsümüzün sahibi var, dəyərli bir sənətçimiz yoldadır, o bizim mövzumuza əlbəttə ki qoşulacaq irəliləyən dəqiqələrimizdə. İlk sualım psixologumuza olacaq, Rəvan bəy. Bizim pasiyentlərimiz 18 yaşına qədərdir, yəni 18 yaşına qədər uşaq hesab edirik. Əslində, bir sosial olaraq da belə bir şeylər var, yəni 18 yaşından sonra nikaha icazə var, sürücülük vəsiqəsi var, yaxud hərbi xidmətə çağırış, səs vermə hüququ və s. Yəni 18 yaşına qədər artıq biz uşaq hesab edirik. Amma yeniyetmələr özlərini uşaq hesab etmirlər. Onlar özlərini kim hesab etməlidirlər, özlərini kim adlandırmalıdırlar? Bir neçə mərhələlər var ki, insan özünü tapır cəmiyyətdə. Ən birinci mərhələ canlanma kompleksidir, siz bilirsiniz bunu. Digər mərhələlərdə isə artıq güzgə baxanda pomada falan söhbətləri, yəni bunlar. Və ən sonuncu mərhələ isə yeniyetməlik dövründə özünü cəmiyyətdə tapma. Məhz bu gəlir çıxır yeniyetməlik dövrünə. Özünü tapır və seçir və doğruldur. Və yeniyetməlik dövrü bu nə xarakterizə olunur? Aydındır. Kerem xanım, sizə bir sualım olacaq. 13 yaşlı övladınız var. Belə bir söhbət olubmu ki evinizdə, məsələn, valideyn tərəfindən tutaq ki, atası tərəfindən, ya siz tərəfinizdən ki, artıq sən yekə kişisən, sən artıq böyümüsən və yekə kişisən. Belə bir söhbət olubmu? Əlbəttə ki, hər gün bu mövzuda evdə mübahisələr baş verir. Demək olar ki, bizim övladımız çox sakit uşaq idi. İnandırım sizi ki, bu ərəfələrdə deyim ki, tamam deyişib. Bu da ki, yetkinlik dövrü ilə, yeniyetməlik dövrü ilə bağlıdır. Yəni, elə hesab edirəm ki, hər şeyi uşaqda da günah görməməliyik. Yəni, belə bir, mən nəyi bilmək istəyirəm? Yəni, uşaq biraz böyüyən kimi, artıq yeniyetməlik dövründə, hətta ya yeniyetməlik dövründə atası yanası deyir ki, sən artıq böyük oğlansın. Yəni, böyük oğlan da deməli, sən kişisən, məndən sonra sənsən bu evdə. Yəni, onu artıq bir böyük adam kimi qələmə verirlər. Və bu da onun müəyyən haqları ona verməyə, elə bilin ki, əsas verir də. O gedib sabah maşını götürüb sürə də bilər, əgər onun sürücülü vəsiqəsi yoxdursa da belə. Yaxud başqa bir şeylərə qarışa bilər, başqa böyük işlər məsələn, də müdaxilə edə bilər və hansı ki, bu çox təhlükəli ola bilər onun üçün. Və bunun da səbəbi məhz valideynin onu böyük kimi qələmə verməsi olur. Zamanda böyük kimi, yaşlı kimi qələmə verməsi olur. Və mən bu arada sənətçi qonağımızı studiyamıza dəvət etmək istəyirəm. 4 övlad anası Gülyana xanım Əhmədova, gözəl xanım, sənətçimiz, müğənnimiz, xalq artistimiz buradadır. Alqışlarınızla studiyamıza dəvət edək. Zaman ayırdınız. Xoş gəlmişsiniz Gülyana xanım, sizi burada görmək çox xoşdur bizə. Zaman ayırdınız, gəldiniz və siz bayaq da qeyd elədim, 4 övlad anasınızsınız. Siz uşaqlarınızı yaşlarını bizim yadımıza salardınız. Böyüyümüz qızımız 10 yaşında, 9 yaşında olacaq ikinci evladım. 5 yaşı üçüncüdür, 3 aylıq, 4 ay tamamdır. Bəli.
4 aylık deyilsin balacamız. Allah bir yaxşı. İki evladınız, mən bildiyim qədər bir pediatr olaraq belə qiymətləndirdim ki, yeniyetmə önü dövrdədirlər. Sizin özünüzün yeniyetməliyiniz necə keçib? Mən kətdə böyümüşəm, düzünü desəm. Mən düşünürəm ki, hər halda yeniyetməli illərimi xatırladınca deyirəm ki, nəyisə düz eləyib eləməməyimi də başa düşürəm. Amma hər halda biz ata-anaya qulaq asmışıq. Onların dediyi ilə oturub durmuşuq. Bəli, bəli. Hara olar, nə etmək olar, nə etmək olmaz. Sənətimlə bağlı həmişə yeniyetmə qızıydım. Anam deyirdi ki, qorxuram da, getməsinlər. Amma içdə bir istək, arzu var axı. Mən istəyirdim, gedim. Yenə də qardaşım Hayan olmasaydı, yanımızda olmasa, bəlkə icazə verməzdilər. Dəstəyiniz oldu. Həm də kənddə bilirsiniz, kənd təsərrüfat işlərində məşğuluyduq. O işdən də geriləmək olurdu. Amma hər şeyi işə qurban vermək istəmirdim. Öz düşüncələrim var idi axı mənimdə. Bəli, bəli. Atam anamadın, onların da fikrinə, hörmətlə yanaşırdım. Amma içdə nə qədər çabalasam belə, onların dediyindən çıxa bilmirdim. Amma sağ olsunlar ki, onlar da bizi başa düşürdü. Nəinki məni, Gülyazı da. Yəni, nəzərə alırdılar ki, bu qızların istəyidir, səsləri, istedadı var ki, istəyirlər də. Ardımızca şəhərdən elə insanlar gəlirdi, hətta katib belə gəlmişdi həyətimizə. Atam, anam, yəni bizim fikrimiz artıq önəmli olmurdu o yerdə. Sırada bir sujetimiz var, gəlin izləyək, sonra müzakirəmizə davam edərik. Uşaqlarımızı ürək rahatlığı ilə etibar edəcəyimiz çox az məkanlar var. Bunlardan biri və birincisi Oskar Uşaq Bağçasıdır. Bu məkanda uşaqları rəngarəng və maraqlı dərs proqramları, dostlarla ünsiyyət və bir çox intellektual oyunlar gözləyir. Oskar Bağçasına daxil olan balacalar ilk olaraq tibbi yoxlanışdan keçirlər. Adətən uşaqlar həkimdən qorxsalar da, indi onlar burada həkimlə dostlaşıblar. Bağçanın həkimi hər gün səhər onları bir-bir müayinə edir. Oskar Uşaq Bağçasında biri-birindən maraqlı rəqslər peşəkar müəllimlər tərəfindən uşaqlara tədris edilir. Balacalar burada həm öyrənir, həm də əylənirlər. Bir sözlə, balaca şirinlər üçün ən əyləncəli dəqiqələr başlayır. Bizə də qalır onların bu gözəl məharətini izləmək. Uşaqlar yetərincə əyləndi, indi isə öyrənməyin vaxtıdır. Ətraf ailəmlə tanışlıq və sadə riyazi təfəkkürün inkişafı üçün əsas olan dərslər uşaqların marağına səbəb olur. Dərslərdə müxtəlif əyanə vəsaitlərdən istifadə edilməsi isə uşaqlara tədris proqramını daha da yaxşı mənimsəməyə kömək edir. Bir çox uşaqların qavramağa çətinlik çəkdiyi ingilis dili burada çox asan və kreativ şəkildə uşaqlara təqdim edilir. Fərqli yanaşma və uşağın sevdiyi şəkildə təqdimat ingilis dilini balacalar üçün daha da maraqlı edir. Burada gigiyenik qaydalara əməl etmək uşaqlara keçirilən ən birinci dərslərdən biridir. Nahardan öncə əlləri yumağın vaxtıdır. Bugün Nərgiz və Qambayın növbətçiliyi ilə uşaqlara nahar verilir. Oskar Uşaq Bağçasında balacaların gündə 5 dəfə keyfiyyətli qida ilə bəslənməsi əsas prinsiplərdəndir. Biri-birindən ləzzətli yeməklər uşaqların zövqünə oxşuyur. Bunu onların üz ifadələrində də aydın görmək olar. Bəli, gəldi çatdı bir çox uşaqların sevmədiyi mərhələ. Şübhəsiz ki, bu yuxu vaxtıdır. Burada uşaqlar sağlam böyüməyin vacib sirlərindən biri olan sistemli yuxu rejiminə tərbiyəçilərin köməyi ilə yavaş-yavaş alışırlar. Uşaqların zehni inkişafı üçün şahmat dərsləri çox vacibdir. Zehni və məntiqi bıçaq kimi itiləyən şahmatı balaca mələklər də çox sevirlər. Sağlam gələcəyi sağlam uşaqlarla gələcək. Məhz buna görə də Oskar Uşaq Bağçasında övladlarımızın gümrah böyüməsi üçün hovuz fəaliyyət göstərir. Hovuzda doyunca əylənən balacalara burada üzgüçülük dərsləri keçirilir. Yay gəldikcə, uşaqlar buna daha çox ehtiyac duyur. Oskar Bağçasında nəinki şahmat, rəqs, musiqi, bir çox psixoloji xidmətlər də təklif edilir. Nitq qüsuru ilə qarşılaşan balacaların köməyinə yetmək üçün burada peşəkar loqopedlər fəaliyyət göstərir. Həmçinin Oskar Uşaq Bağçasında psixoloq da var ki, o da uşaqlarda yaranan bir sıra problemləri elə bağçadaca həll edir. Masaj xidməti çox az bağçalarda həyata keçirilir. Burada olan professional masajçı övladlarınızın qayğısına qalır. Sadaladığımız xidmətlərin yüksək səviyyədə olmasını həm özümüz gözlərimizlə gördük, həm də sizə təqdim etdik. İndi isə seçim sizindir. Övladınızın sağlam, intellektual, xoşbəxt böyüməsi üçün ən doğru ünvan Oskar Uşaq Bağçasıdır.
yeniyetmelik dövrü mən istərdim belə bir ona karakteristika verək. Yeniyetmə dövründə təkcə psixoloji, sosial adaptasiya dediyimiz şeylər olmur əslində. Bu bir böyümədir bioloji olaraq. Yəni mən bir həkim kimi bunu dəyərləndirmək istəyirəm sizin üçün. Burada çox ciddi bir proseslər gedir. Uşaq dövründən yeniyetmə önü dövrə əvvəl keçir. Bu qızlarda 6 ay davam edir, oğlanlarda 2 ilə qədər davam edə bilir. Məhz yeniyetmə önü dövr. Amma bunu çox vaxt erkən cinsi inkişafla qarışdırırlar valideynlər. Uşaqlarında hər hansı bir cinsi inkişaf əlamətindən görəndə, hə artıq mənim uşağım yeniyetmədir deyib düşünürlər və ona yeniyetmə kimi davranmağa başladılar və bəzi şeylərə artıq icazə verirlər. Amma bu düzgün deyil. Erkən cinsi inkişaf ayrıdır, yeniyetmə dövrü ayrıdır. Hətta ola bilər ki, cinsi inkişaf ləngisin, amma uşaq yeniyetmə dövründə olsun. Düzdürmü, Rəvan bəy? Hətta bunu Erikson da öz nəzəriyyəsində bildirib ki, yəni, əslində cinsi yetkinlik gözləmək lazım deyil ki, neçə yaşı olsun. Artıq körpə doğulandan sonra ilk bir yaşına qədər artıq onun cinsi aktivliyi artıq bilinir. İsmail, sənə belə bir sual vermək istəyirəm. Olub mu ki, bir problemin olsun və mən birinci bilmək istəyirəm, sən onu kimlə daha çox həll etməyə çalışmışsan? Ailənlə, ailədə kimlə? Atanla, ananla, yoxsa ailədən kənar dostlarınla həll etməyə çalışmışsan? 90% dostlarımla həll edirəm, amma evdə, məsələn, ev ailəvi problemi olanda anamla. Ananla həll edirsən, atanla həll eləmirsən. Niyə? Necə, atanla dost deyilsən? Atamla yəni ora qədər yəni münasibətimiz yoxdur. Yəni bir ata ilə oğul olan münasibət kimidir. Yəni ana oğlunu daha yaxşı başa düşür. Yaxşı başa düşür və sən düşünürsən ki, o problemini həll etməkdə sənə anan daha düzgün məsləhət verə bilər nəinki atan. Sən belə düşünürsən? Yoxsa sən onsuz da öz bildiyini eləyirsən? Yəni ana məsləhət versə də öz bildiyini eləyirsən bəlkə də. Bu yaşda uşaqlar yəni əsasən də oğlan uşaqları bizim ailədə çoxdur. İndi mənim evladlarım hələ yeni başlasa da yeniyetməliyə. Bacılarım da çoxdur da bu. Yəni, istər Gülyas xanımın oğlu, Elnaz bacımın hamısı bu yaşlardan biz onlarda bir qeyri-adi bir şeylər görürük. Uşaq elə bil öz bildiyini eləmək istəyir, çalışır ki, artıq mən bilirəm, mən belə öz düşüncələri hətta ata-ananın sözündən belə çıxırlar. Öz bildiyimi biz deyirik, Lora, düz istəyirəm. Bəli, bəli, buyurun, buyurun. Elə mən sizə sözü verəcəkdim ki, baxın, İsmail birinci ondan başlayaq ki, sonra Gülyana xanım dediyi məsələdə mütləq toxunarıq. Atası ilə deyil, anası ilə bunu müzakirə etmək istəyir və həll etmək istəyir. Necə olmalıdır? Yeniyetmə oğlanın dostu atam olmalıdır, yoxsa anam olmalıdır? Gəlin belə danışaq. Niyə məhz həmişə görmüşük ki, keçmiş zamanlardan tutmuş elə indiyinə qədər atam həmişə gəlirdi ki, verdiyin tərbiyyət anaya deyir. Və yaxud da... Bəli, bəli. Ataların əzbər sözü. Amma ki, bir şey də var ki, doğrudan da analar düzgün tərbiyə eləməyə bacarır. Niyə görə? Burada çox xırda bir... nüans var, amma çox həll edici bir nüans var. Bu nüansın adı nədir? Bu, empatik qabiliyyətdir. Analarda empatik qabiliyyət daha çox inkişaf edib, nəinki atalarda. Nə demək empatik qabiliyyət? Tamaşaçılarımıza da aydın olsun. Empatik yəni ki, özümü kiminsə yerinə qoymaq. Bu kimdə olur deyirsiniz? Bu daha çox analarda olur. Ona görə də ana özünü qoya bilir uşağın yerinə. Uşağını yerinə qoyur və başa düşdüm. İndi burada baxın, çox xırda bir proses gedir. Nədir? Körpənin kimlə daha isti münasibətdə olması məsələsi var. Məhz yeniyetmə dövründə, baxmayaraq ki, indiyə qədər anası onun həmişə yanında olub da, yəni bunları unutsaq əgər bu halda necə olmalıdır? Yəni, ata-oğul münasibəti, övlad münasibətində mi qalmalıdır, yoxsa biraz dostluğa doğru mu getməlidir? Çünki irəlidə başqa bir nüanslar ola bilər, o bölüşməyə bilər onun atası ilə. İndi baxın, övladla, ay mənim oğlumdur, ay mənim qızımdır, mən sənin ananam, mən sənin atanam dedim, belə də olmalıdır, olmaz. Sən uşağın yanında bir şəxsiyyət olaraq hörmətli qazanmalısan, Lori ilə ifadə eləsək. Çünki müəyyən bir yaş həddinə çatandan sonra övladlarda bir dənə söz olur, nə olsun mənim anamsan, nə olsun mənim atamsan. Bəli. Bax, onu o hadisəni, bəli-bəli, o hadisəni qabaqlamaq üçün sən artıq övladla münasibətli quranda elə qurmalısan ki, artıq şəxsiyyət olaraq artıq hörmətli qazanmalısın və bu insan deməlidir. Valideynlərimiz var burada, yeniyetmə önü dövründə uşaqları var, televiziya qarşısında eləşən analarımız var, o mərhələyə keçən uşaqları var, bəlkə də hazırda onlar nələrsə bilmək istəyirlər. Bax, o sözü eşitməsinlər deyə, nə olsun atamsan, nə olsun anamsan, yaxud da ki, ananı, atanı özgələşdirən uşaqlar var, məsələn, ola bilər də münasibətdə. Nə etsinlər onlar, bax, bunlar baş verməsin deyə, konkret bir qızıl qaydalardan deyim bizə. Bax, bayaq deyirsiniz ki, tərbiyyə məsələsi, uşaqla böyük kimi davranmaq olmaz. Əslində, uşaqla böyük kimi və yaxud kiçik kimi davranmaq məsələsi yoxdur. Burada qısa bir atalar sözü var, deyir, qızım sənə deyirəm, gəlinim sənə eşit.
Bu tərbiyədir əslində. Tərbiyə bərabərdir bu atalar sözünə. Nə deməkdir bu? Sözcə, mən yalnızca bir uşağı gedeyim, xüsusən də bu yaş dövründə, gedim deyim ki, filan şey eləmək, görürsən nədə o gedim eləyəcək onu. Yəni, yetmənin də fikrinə biraz hörmətlə yanaşmaq lazımdır. Atanı olsaq belə, elə mən deyən olsun, mən necə yönləndirirəm elə olsun, onu da nəzərə. Amma yumuşaq başa salmaq, yəni, bax, elə aqızım deyir, amma gəlmiş. Könül xanım, məsələ, abəniz vardır, buyurun, Könül xanım, elə məsələdə müraciət edəcəkdim. Bayaq Gülyanı xanım qeyd etdi ki, əsasən də bu yaş dövründə olan uşaqlar öz bildiklərini etmək istəyirlər, tam doğrudur. Onu da qeyd edim ki, bu bir xaos, yəni üsyan kimi hesab edirik bu dövrü biz. Onun üçün də altdan yanaşmalıyıq. Siz belə idarə edirsiniz, bəli, altdan belə, yəni anlamağa çalışıram. Bizim yəni öz oğlum da yeniyetməlik dövründə olduğu üçün biz anabala dostuq. Valideyndən də ötəri biz həqiqətən dostuq. Hər bir problemi çözməyə çalışırıq. Bəli. Əgər biz övladımızdan istədiyimiz tərbiyəni, hörməti görmək istəyiriksə, ilk öncə məsuliyyət valideynin üzərinə düşür. Çünki biz onu övladımıza göstərməliyik ki, qarşılığını da alaq. Verilişin baş sponsoru Nesquik Kakao. Əziz analar, uşaqlarınızın özlərini xoşbəxt, sağlam və enerjili hiss etməyə imkan yaradın. Bu, sadəcə şokoladlı, südlü, içkili olan bir fincan deyil, bu Nesquik-dir. OptiStart formulu ilə Nesquik südün faydasını vitamin və minerallarla zənginləşdirir. OptiStartın tərkibində D vitamini var, o uşaqların normal artım və sümük inkişafı üçün zəruridir. Unutmayın ki, düzgün başlanğıcı ilə uşaq hər şeyə nail ola bilər. Bu, sadəcə şokoladlı, südlü, içkili olan bir fincan deyil. Bu, bir qığılcım. Stimul, ixtiralar, maceralar, böyük və gözəl arzulardır. Çünki düzgün başlanğıcla uşaq hər şeyə nail ola bilər. OptiStart əlavəli Nesquik südün faydasını vitamin və minerallarla zənginləşdirir və hər şeyin mümkün olacağına əminlik yaradır. Nestlə keyfiyyəti. Verilişin sponsoru Siraton keçi buynuzu bəhməzi. Əziz valideynlər, əgər övladınızda qan azlığı, iştahasızlıq, kalsium çatışmamazlığı, tez-tez yorulma halları, immunitet zəifliyi varsa, siz arxayınlıqla seroton keçi buynuzu bəhməzini istifadə edə bilərsiniz. Bu məhsul 100% təbiidir və heç bir allergik reaksiya vermir. Sizin uşağınızın fiziki və zehni inkişafı üçün ən yaxşı dəstəkçidir. Sağlam yaşam üçün seroton için. Allergik rinit, bronxit, bronxial astma xəstəliklərində effektliyi sübut edilmişdir. Seroton keçi buynuzu bəhməzi uşaqların qida rasionunda da bir çox süni şəkərli məhsulları əvəz edə bilər. Seroton kalsiumun zəngin mənbəyi olaraq uşaqların fiziki inkişafında önəmli rol oynayır. Ağır dərs yükünü mənimsəməyə çətinlik çəkən məktəbli uşaqlarınıza seroton içirin. Ana olmağa hazırlaşan xanımlar, nəzərinizə çatdıraq ki, zəngin tərkibə malik olan 100% təbii seroton bəhməzi körpənin ana bətnində sağlam inkişafının əsasını qoyur. Və bizim belə bir sujetimiz var, indi izləyəcəyik bir yerdə. Sujetimizdə həkim endokrinoloqumuz öz fikirlərini bizimlə paylaşıbdır. Yeni etmələr barəsində gəlin izləyək, sonra söhbətimiz davam edərik. Evdəşlərlə yaxşı davranıram. Nə deyilərsə onu eləyəcəm, həmişə də eləyəcəm. Qardaşımla yaxşı davranıram. Onlar mənim bir ailəmdir. 14 yaşlı müsahibim İbrahim yeniyetməlik dövründə valideynləri ilə uyğunlaşan az sayılı uşaqlardan biridir. Adətən bu dövrü uşaqların xaos və ya üsyan dövrü adlandırırlar. Təsadüfi deyil ki, insan həyatındakı bir çox problemləri də ən mürəkkəb və anlaşılmaz mərhələsi olan yeniyetməlik çağında yaşayır. Dünənə qədər sözə baxan, iradları sakitcə qəbul edən övladımız keçid dövründə gözümüzün önündəcə dəyişir. Maraqlıdır, bu məqamda valideynlər övladlarına necə yardımcı olur? Düzdür, biraz sözə baxmırlar, biraz çılğın olurlar, nəsə deyirdim, qışqırırdılar, vaxtı-vaxtında evə gəlmirdilər, amma Allaha min şükür, nəsə dözdüm, başa saldım, Allaha min şükür, yaxşıdırlar indi. Uşaqların yaş dövrünü təqib eləmək lazımdır. Bu mənim nəvəmdir. Mən onu nökəriyəm, hələ ki 5-6 yaşına gedir. Ondan sonra o mənim nökərim olur. Onları incitmədə, onların səhvlərini izah eləmək şərti ilə
bu keçid dövrünü geçmək olar. Həyatda özüm də müşahidə etmişəm ki, yeniyetməlik dövründə uşaqlar hamısı problem yaşayır. Biz də valideyn olaraq çalışmalıyıq ki, onları başa düşürük. Keçid dövrünü müəyyən vəhəd satandan sonra, uşaqla müəyyən normal davranmayandan sonra, uşaq elə bir ki, o normal həddə satan məsələsindir, o yaş həddini keçəndən sonra uşaq olur elə bir ki, başqa bir planetdən gəlmiş kimi. Sən uşağa deyirsən ki, bu şeyi eləmə, uşaq deyir, yox, mən eləməliyəm. Uşaq deyir ki, iftidaydan o yaş dövründə uşağının düzgün rəftar eləməmişsən. Etiraf edək ki, əksər valideynlər yeniyetməlik çağından qorxurlar. Övladlarının psixoloji durumundan nigarançılıq duyur və onlara necə davranacaqlarını bilmirlər. Elə bilməməzlikdən də keçid dövrünü yaşayan övladlarına qarşı yanlış davranır, bəzən isə çox ciddi səhvlərə yol verirlər. Çünki bəzi atalar və analar böyüməkdə olan balasının xarakterindəki yeniliklərin, köklü dəyişikliyin əsas bioloji səbəbini anlamır. Odur ki, analar məktəbi bu incəlikləri öyrənmək üçün pediatr endokrinoloq Həbibə xanıma müraciət etdi. Yeniyetməlik dövrü 11-15 yaş arasında olan dövrlərdir. Bu dövr həm mürəkkəb, həm də çox maraqlı bir dövrdür. Oğlanlar da testosteron fəaliyyəti artır, 8-9-10 yaşlarında artır, 14-15 yaşında artıq ikincili üzvlərin artması kimi özünü büruzə verir. Qızlarda isə estrogenin, yəqin qadın hormonlarının fəaliyyətinin artması nəticəsində onlarda da ikincili cinsi üzvlərin fəaliyyətini artır, çanaqlı, çiyin nahiyələrində artım olur, oğlan uşaqlarında səs tonunun dəyişməsi olur. Çiyinlərin böyük olması olur, üzlərində tüklənmə olur və bu hal onlarda endokrin sisteminin fəaliyyətinin normal gedişini göstərir. Həbibə xanımın öz övladı da indi yeniyetməlik dövrünü yaşayır. Həkim endokrinoloq həm ana, həm də həkimi kimi keçid dövrünü yaşayan uşaqların valideynlərinə bir sıra məsləhətlər verdi. Valideynlər övladlarını dinləməlidir, onları hər yoldan ələ alıb onların öz qayğıları nədəndir, hal-hazırda problemləri nədən əziyyət çəkirlər, ümumi nədən şikayətləri var, onları dinləmədilər və ona uyğun məsləhət lazım gəldikdə psixoloqla, pediatrla məsləhətləşməlidirlər ki, uşaqlar yeniyetməlik dövrünü sağlam artıq inkişaf dövrünə, yetkinlik dövrünə keçirsinlər. Unutmaq lazım deyil ki, adından da göründüyü kimi bu sadəcə keçid dövrüdür. Övladınızın bu keçid tunelindən asanlıqla keçməsi üçün azca anlayış, səbir və sizin dəstəyiniz lazımdır. Dayı dedi ki, sujetdə ki, o mənim nökərim, mən onun nökərimdə, o mənim nökərimdir. Bu, məncə, düzgün yanaşma deyil uşaqlara qarşı. Bəli, kobud səslənir. Biz artıq, yəni, yox, ümumiyyətlə, elə bir yanaşma var da insanlarımızda ki, yəni, uşağın nə deyirəm o olsun deyə. Belə bir şeylər var da, yəni mən nə deyirəm o olsun. Amma necə olmalıdır? Valideyn uşaqla o fikirlər necə bölüşməlidir? O deyir ki, uşağı dost olmaq lazımdır, uşaqla falan şey eləmək lazımdır, uşaq mənə qulaq asmalı və s. və laxır. Bunların ortaq bir nöqtəsi var, hörmət. Hörməti necə qazanmaq lazımdır uşağın qarşısında? Cəmi bir məsələ var. Uşağı bir dənə fikir verək də. Cəmiyyətimizə baxaq, elə övladlarımız da var. Bir baxaq görək ki, necə olur ki, övlad mənə niyə qulaq asmır, gedir filan kəsə qulaq asır. Niyə görə? Çünki kənardakı şəxslərə daha çox qulaq asır, deyəmi, görmüşük praktikamızda. Evet, çünki kənardakı şəxs artıq ona uşaqsan deyə yanaşmır. Şəxsiyyət olaraq yanaşır, demir ama böyük kimi yanaşır, evet. Xeyr. Şəxsiyyət olaraq yanaşır deyənə uşaq artıq özünə bir lazımlı bir şəxs kimi hesab eləyir, evet. Və artıq ona qulaq asır. Yəni, burada iki cür yanaşma tərzi var. Var argumental, bir də var emosional. Uşaq artıq yəni, bu mərhələdə özünü təsdiq mərhələsidir yeniyetməliyi dövründə və artıq o emosional davranışlardan uzaqlaşmaq istəyir, daha çox argumentala yönəlir. Yəni, konkret bir şeylər... Konkret. Məsəl üçün, mənə deyirsən ki, bunu içmə. İçmə də içmə, lazım deyir. Lazım deyil, səbəb deyil axı. Artıq uşaq bunu bilir. Bəli, izah istəyir. İzah istəyir. Ana da ata da deyir ki, lazım deyil, sənə deyirəm, içmə fişə. Vaxt ayrı bir izah etməlidirlər. Vaxta bir izah etməlidirlər. Niyə görə bu sənə filan şeylər olacaq. Və başa düşəcəyi dildə onu başa salmalıdır. Bəli. İsmail, bir sual verim, elə bu sizin danışığınızdan çıxarış olaraq. Bayaq dedin ki, dostlarımla problemi həll etmək istəyirəm 90% hallarda. Qorxmursanmı ki, onlar sənə yanlış məsləhət verərlər, yəni seçimin düz olmaz, daha yaxşısı evdir, ailədir və s. Yəni. Evdə valideynlərlə bölüşmək biraz çəkinirəm deyə dostlarla paylaşıram. Niyə çəkinirsən valideynlərlə? Hansı, nə ilə üzləşəcəyin səni qorxuzur? Danlaq mı, nələrdəsə, məsələn, limit qoymaqları mı sənə, nə səni çəkindirir? Yəni, özünə bir söz eşidərsən mi deyə qorxursan, istəmirsən sənə söz deyilsin, hə? Elə olur?
Yəni bəzi şeylər var ki, onları evdə desəm mən yəni fikirləşirəm bəlkə hörmətim azalar evdə ya. Nə bilim danlanaram, bəzi nə bilim məsələn ən böyük problem telefonumu götürərlər evdə verməzlər. Çox maraqlı bir şeylərdir. Çox yaxşı da etiraflar eləyir. Mən burdakı analarımıza və burada da bizim yetmə o uşaqlarımız var. Neçə yaşın var Məhəmməd? 12 yaşım var. Bax sən evdə ananla, atanla mübahisələrin olur mu? Olanda olur. Olanda olur. Deyirlərmi ki, ay Məhəmməd sən o qədər yaxşı uşaq idin ki, necə oldu sən belə oldun? Heç elə əvvəllər elə yaxşı uşaq idin ki, sən deyə. Yaşa görə bəli olur. Özün yəni, bilirsən olur. Ki, yaşa görə. Bəli, özüm də belə fikirləşirəm ki, yəni bu niyə oldu axı bilirəm. Amma bəzən də elə yaxşı şeylər olur ki, adamın yadından çıxır olar. Aha, onlar yaddan çıxır. Bax, bəs nə mövzuda olur sənin mübahisələrin ən çox? Atandan olur, anandan olur və hansı mövzuda olur? Əsasən anamdan olur. Aha. Sinifdə baş verən hadisələr, yəni cəmiyyətdə bəli, əsasən onlarda olur ki, anamla mübahisələrim daha çox olur. Amma atamla elə çox olmur ki, atam günün yarısını evdə keçirdir, gün yarısını işdə keçirdir. Çox danışa bilmirik. Bax Məhəmməd, sən deyirsən anamla olur dərslə bağlı. Bəli. Bax sən o dərslə bağlı olanda özünü sübut etməyə çalışırsan mı ki, mən haqlıyam anana? Bəli, olur, bəli, elə olur. Hallarda olur. Amma çox vaxt anam qulaq asmır ona. Yəni əslində düz deyir, amma bəzən olur ki, mən onu fikirləşmirəm və cavab verirəm. Yəni amma yenə də düzünü o deyir. Görürsünüzmü? Çox konkret, obyektiv, yaxşı cavablandırdı yeniyetməmiz və bilir öz haqsız olduğu məqamı da bilir, haqlı olduğunu da bəlkə də yəni özlüyündə. Bəzən biz deyirik uşaq dərk eləmir, uşaqdır, uşaqdır, amma elə gözəl bir özümdən götürürəm ki, uşaqlıqda elədiyim, yeniyetməlik dövründə elədiyim səhvləri özüm bilirəm, bu günə qədər də bilirəm. Hətta özüm özümü bağışlamıram ki, mən nahaq belə eləmişəm. Adın nədir? Sübhan. Neçə yaşın var Sübhan? 13. 13 yaşım var. Bax Sübhan, səni evdə daha çox kim anlayır? Bax sən öz ürək sözlərini daha çox evdə kimə deyirsən? Çox vaxt olur ki, anama deyirəm. Atama bəs çox ciddi problemlər olanda atama deyirəm. Atamla danışıram. Amma çox məsələləri anamla həll edirəm. Ananla həll edirsən. Amma olur ki, heç ümumiyyətlə heç deməyəsən. Elə bir problemin olsun, bax heç deməyəsən. Elə məsələlər olur ki, özüm özümdə həll edirəm. Amma ananla, atanla bölüşmürsən, özün həll eləyir, bəlkə də heç həll eləmir, ona elə gəlir ki, həll eləyir. Könül xanım, sizə belə bir son müraciət etmək istəyirəm. Yeniyetmələrdə daha çox olur baş ağrıları, həzm pozulmaları olur, dəridə aknelər olur, sızanaqlar olur. Və bu inkişafla bağlı olaraq hansısa bir də, yəni ki, narahatçılıqları, məsələn, onurğa əlilikləri də başlayır sonradan sürətli inkişafla bağlı olaraq. Oğlunuz sizə olur mu ki, bu şikayətdən hansısa bir deyibmi ki, ana məsələn, məndə bu hallar var. Siz də həkimə müraciət edirsiniz. Bəli, baş ağrıları çox tez-tez olur. Bəli. Çox tez-tez baş verir baş ağrıları. Həkimə müraciət etmişəm. Deyir, həkim məsləhət görüb ki, yorğunluqdur, dərslərlə bağlı ən çox ola bilər. Bəli. Bir də ki, yuxu pozğunluğu var bəli, uşaqda. Bəli. Yuxu pozğunluğu. Gec saatlarında yatır. Gec saatlarda yatır, baş ağrılı olur və yaxşı ki, siz həkimə müraciət etmişsiniz. Mən hələ televiziya qarşısında əyləşən anaların da nəzərinə bir şey çatdırmaq istəyirəm. Buradakı analarımızın da məhz yeniyetmə önü dövrdən artıq uşaqlarda baş ağrıları başlaya bilir. Bu məhz hormonal dəyişikliklə bağlıdır. Bunu çox vaxt başda nəsə də axtarırlar, yəni çox müayinələrə salırlar uşaqları və s. Bir də yuxu problemləri, amma bunun da kökündə, yəni daha doğrusu kökündə yeniyetməlik dursa da buna dəstək olaraq ailədə uşağın hansı rejimdə yaşamasıdır. Yəni gec saatlarında kompüter oyunlarıdır, telefonda və s. istifadəsidir, yəni bunlar olmaz bu dönəmdə. Çünki birbaşa beynə təsir edir. Beyində də bir vəz var. İndi mən onu geniş şəkildə də izah edəcəm. Hər kəs görəcək. Yəni bu məsələlərə çox diqqətli olmaq lazımdır yeniyetmə dövrlərində. Və bizim burada bir yeniyetmə qızımız da əyləşib. Adını nədir? Nərmin. Nərmin. Neçə yaşın var Nərmin? 12. 12 yaşım var. Rəhman bəy, yeniyetmə qızlar üçün 12 yaş yeniyetməlik dövrüdür mü? Sayıla bilər. Sayıla bilər. Amma yəni başlanğıc dövrdür də, yəni ki, ilkin mərhələdir. Bax qızım, sənə belə bir sual vermək istəyirəm. Sən uşaqlıqdan indiyə qədər yadındadır da hər bir şey. Yeniyetmə dövründə olduğunu da yəqin ki, bilirsən, yəni bir gənc qız olacaqsan yaxın illərdə. Sənin maraqlarında nə dəyişiklik olub? İstəklərində, arzularında, özünü necə görürsən? Mən uşaqlığa görə arzularım daha çox artıb. Valideynlərim də onları yəni başa düşürlər. Aha. Sənə şərait yaradılar onları reallaşdırmaq üçün. Aha, bəli. Məsələn, nə istəmirsən? Tutaq ki, istəmirsən ki, rəssam olan bir rəsm dərnəyinə getmişsən, təzəlicə, yəni ki, belə bir şeylər olub, yoxsa başqa nə olub? Mən şahmat üzrə istəmişdim. Şahmat üzrə istəmişsən? Və qoydular, biraz məşğul oldum. Arzun reallaşdı. Mənim valideynlərim mənə indi uşaq kimi yox,
böyük bir şəxsiyyət kimi baxırlar, yanaşırlar. Mənim fikirlərimə hörmətlə yanaşırlar. Yəni nə bilim, özüm uşaq kimi yox, şəxsiyyət kimi. Şəxsiyyət kimi hiss edirsiniz. Evet, ailədə. Rəvan bəy, siz də dinlədiniz. Bir çıxarış olaraq burdakı yeniyetmələrimizdən, İsmailın timsalından. Yanlış olanlar harda var, düzgün olanlar harda var. Bilirsiniz, bir atalar misalından yana başlamazdıran məsələ deyir ki, həyat deyir göy götür dünyasıdır. Nə mənada bu göy götür dünyası? Bilirsiniz ki, ümumiyyətlə, psixologiyanın istənilən bir mərhələsində bənzəmə dövrü var. Yəni, insan da hətta bir dənə seçir ki, kimisə bənzəmək istəyir. Dediniz ki, orqanizmdən bağlı təsirlər eləyir. Bu, bir moment var burada. Psixologiyada belə bir termin var. Deyir ki, insan psixologiyada, insan bədəni, insan psixologiyasının strukturudur. Yəni, hər şey oradan başlayır. Necə baş verir? Mən birinci fikir verdim, özür istəyirəm, seçkili eləmək istəmirəm. Sadəcə olaraq birinci qonağımızdan, birinci danışan Orxan idi də, yox? Yox, Məhəmməd. Məhəmməd, həm, Məhəmməd. 12 yaş. Məhəmməd, mən deyə bilərəm ki, ünsiyyət olaraq valideynlərlə daha çox Məhəmmədin ailəsində daha çox Məhəmmədə söhbət eləyirlər. Aha, ünsiyyət olur. Bu nə üçün deyirəm mən bunu? İndi Məhəmmədin timsalında hamıya üzümü tuturam, tamaşaçılarımıza da sizlərin üçün. Baxın, insanın düşüncəsi bir çox şey həll eləyir. Nədir? İnsan düşüncəsinin inkişafı birinci növbədə nitqdən başlayır. İnsana nə qədər ki söhbət elədinsə, bir o qədər insan düşüncəsi inkişaf edir. Bu nəyə xidmət edir? Düşüncə artıq təfəkkürə aparan yoldur. Təfəkkür isə artıq bildiyimiz kimi yaradıcılıq və sər və laxır insan, yəni ki, 18 yaşdan sonraki dövründə bütün yaş dövrlərinə artıq təsir eləyir. Yetkinlik dövrü, bəli, artıq yetkin, dolğun yetkin insana çevrilir artıq. Misal üçün, Məhəmməddə daha çox ünsiyyət olduğu üçün artıq təfəkkür inkişaf edir. Sübhanda necədir vəziyyət? Sübhanda daha çox, yəni deyirəm, ünsiyyətə görə mən böldüm mərhələlərə. Sübhanda biraz ünsiyyət o qədər güclü deyil. Və orada bir məsələ deyir ki, bəzi məsələlərlə bağlı atama deyirəm. Əslində, bu deməkdir ki, evdə dominant atadır. Ana ilə ünsiyyətdədir. Sadəcə olaraq, ana bir şey deyəndə ki, yox, qaçır atanın yanına, atanın yanında özünün təsdiqini tapır. Ona gedir ki, ona gedir, atama gedib deyirəm. Nərmində isə özünü təsdiq var. Nəyin nəticəsidir? Onda hansı fikirlərin nəticəsidir bu belə düşünmüşdədir? Mən biraz kobud ifadə edəcəm fikrimə, amma ki, sistemi olaraq xərç edirəm, yanaşın fikrimə. Biz bu dəqiqə, adı nəyidir üstürəm? Nərmin xanım. Nərmin xanım, hələ biz soruşsaq ki, bu dəqiqə şəxsiyyət nədir? O bilmir. Bilməyəcək. Bu deməkdir ki, artıq özünü bənzətmək istəyir. Anlata bildim. Bu deməkdir ki, şəxsiyyət yaxşı bir şeydir. Amma belə ki, şəxsiyyət yaxşı bir şeydir. Amma bu deməkdir ki, plankaları var artıq. Bu da təbii ki, pozitiv bir göstərici nüansdır. Bəs İsmailda, məsələn, tam 15 yaşındadır və özünü gənc hesab edir, dostlarınla problemi həll etməkdir və atadan da biraz uzaqdır. Bu nüansda ona öz məsləhətləriniz nə ola bilərdi? Yəni, özünü təsdiq üçün, özünü tapması üçün? Bir söz, cəmiyyətə bir baxanda mən sırf İsmailın timsalında bütün cəmiyyətimizə, gənclərimizə, yeniyetmələrimizə demək istəyirəm ki, valideynlərimizə daha çox demək istəyirəm ki, baxın, uşaqlara diqqət ayırmaq lazımdır, niyə görə? Çünki fikir verirsiniz, indiki hal-hazırda istəyir qızlarımıza daha çox. Əyləncəyə daha çox meyilliyi var və s. və laxır. Əyləncəyə meyilliyidir, daim yeniliyidir və s. və laxır. Bunlar hamısı affiliativ tələbatlardır, bu normaldır. Bu olmasa insan inkişaf edə bilməz. Amma bir də var ki, aşırı dərəcədə istəmi, bu artıq pozuntu sayılır. Baxın, gənclərimiz hamısı qaçırlar, özü istəyirəm, diskotek olaraq qaçırlar, əylənməyə daha çox istəyirlər, yeni-yeni tanışdırırlar. Deviant davranışları artıq gətir çıxardırdı. Bəli. Bu cinayəti də yol aça bilir. Bəli, bəli. Artıq bir qani olmurlar bir şeyin, daha çox istəyirlər. Erkən siqaret çəkməyə və s. bunları gətirib çıxarır. Bunun da əsas səbəbi cəmi iki dənə şeydir. Bir var stres, bir də depresiya. Stres nədir? Stres yəni ki, itirmə qorxusudur. Nəyisə itirmə qorxusu. Məsələn, telefonu itirməsindən qorxu. Telefon itirmə qorxusundan stresə düşür. Əslində stresin də pozitivləri var. Stres olmasa insana məsuliyyət olmaz. Amma stresi aşırı dərəcədə affiliativ tələbatdır. Bunu aşırı dərəcə eləyəndə artıq depressiya keçirsə və artıq insan bəli, olmaz. Artıq bu ən təhlükəlisi elə bu mərhələdir. Bəli, məhz bu. Verilişin baş sponsoru Nesquik Kakao. Əziz analar, uşaqlarınızı özlərini xoşbəxt, sağlam və enerjili hiss etməyə imkan yaradın. Bu, sadəcə şokoladlı, südlü, içkili olan bir fincan deyil, bu Nesquik-dir. OptiStart formulu ilə Nesquik südün faydasını vitamin və minerallarla zənginləşdirir. OptiStartın tərkibində D vitamini var, o uşaqların normal artım və sümük inkişafı üçün zəruridir. Unutmayın ki, düzgün başlanğıcı ilə uşaq hər şeyə nail ola bilər. 50-55 dərəcədə 200 ml süd, 2-3 çay qaşığı Nesquik kakao tozu.
kakao tozunu sütte tam həll olunana dək qarışdırın. Həzz alın. Nesli keyfiyyəti. Verilişin sponsoru Seraton Keçi Buynuzu Bəhməzi. Minerallarla və vitaminlərlə zəngin tərkibinə görə seraton təbii vasitəsi süt verən analara, həmçinin hamilə qadınlara da tövsiyə olunur. Bu məhsul 100% təbiidir və heç bir allergik reaksiya vermir. Sizin uşağınızın fiziki və zehni inkişafı üçün ən yaxşı dəstəkçidir. Sağlam yaşam üçün seraton için. Valideynlərin ən birinci və ən böyük arzusu övladlarının sağlam olmasıdır. Elə isə bu işdə sizə soyuq sıxma üsulu ilə hazırlanmış 100% təbii məhsul olan seraton keçi buynuzu bəhməzi yardımcı olacaq. Əziz analar, siz çox arxayınlıqla allergiyası olan uşaqlarınızı belə seraton keçi buynuzu bəhməzi ilə bəsləyə bilərsiniz. Allergik rinit, bronxit, bronxial astma xəstəliklərində effektliyi sübut edilmişdir. Seraton keçi buynuzu bəhməzi uşaqların qida rasionunda da bir çox süni şəkərli məhsulları əvəz edə bilər. Gülə xanım, sizə bir sualı müraciət etmək istəyirəm. Qızınız var dediniz 10 yaşında. 10 yaşında. Bu yenitmə önü dövrdədir. Yəni deyək ki, bu mərhələyə keçir, yəni yavaş-yavaş. Siz bir ana olaraq qorxursunuzmu ki, yenitmə dövründə mən ondan necə yəni ki, düzgünmü qura biləcəm? Məsələn, şəxsən mənim bir qızım var, 8 yaşındadır. Mən boynuma alıram ki, qorxuram. Yəni o dövrdən qorxuram, çətinliklərindən. Elə oğlanları da qorxuram. Yox, bir ana kimi özünüz... Nə mənada, hiss eləyirəm əlbəttə ki, artıq görürəm qızımın öz fikirləri var. Ümumiyyətlə, öz düşüncələri ilə giyinib keçinmək istəyir. Sizdən üstə düşürmə onun fikirləri? Birdən düşür, birdən yox. Özdə deyir, açıq aydın. Bəyənirəm fikirlərini haradasa. Görürəm, pisə doğru deyil, yaxşıdır. Yaxşı olanda həmən də razılaşıram. Biraz görürəm, yanlışlıq var, yavaş-yavaş başa salmağa çalışıram. Da belə üstünə getmirəm. Çünki bu olmaz, qətiyyən belə. O biraz uşağı başqalaşdırır. Uşaq şiddət görəndə, ümumiyyətlə, oğlan uşaqlarına daha çox aiddir. Daha da şey olurlar, qayisləşirlər, mi deyim. Yox, mən bildiyim eləyim. Əksinə, hətta körpü uşağa, deyəndə ki, bunu qoymursan, qadağan eləyirsən, uşaq daha da ona can atır. Ki, görüm orada nə var ki, onu mənə qoymurlar. Amma hə, belə... Orada qoymaq səbətdə elə gün xanım, orada sənəcə demək istəyirsiniz ki, yəni o elə başa düşür ki, bunu olmaz, eləyə bilmərsən, o özünü təsdiq dövrüdür deyənədir ki, o nədir ki, mən onu eləyə bilmirəm. Gedim elini göstərəm ki, mən eləyə bilirəm onu. Sadəcə təhlükəsini açıb göstərmək lazım ki, amma doğrudan həyəcan keçiririk ki, elə ən çox həyəcanımız odur ki, evlatlarımızı yaxşı tərbiyədə, yaxşı ruhda böyüdə, istiqaməti yaxşı olsun. Baxın, Gülə xanım, sizin özünüzdə olubmu ki, yenitmə dövründə, bayaq danışdınız yenitmələk dövrünüzdən ki, daha çox sənətə meyilli olmuşsunuz, istəmişsiniz və buna mübarizə aparmışsınız. Amma elə bir nüanslar olubmu ki, sizin öz səhviniz olub, səhvinizi bilirsiniz və bunun nəticəsini, məsələn, bu cür bir səhvi övladınız etsin, istəməzdiniz. Yox, istəməzdim. Belə bir hal olub. Amma özüm yaşadığım üçün o anları anlamağa çalışıram uşağı, ona görə ehtiyatla yanaşıram. Səhvlərinizi anlamanız... Anlayıram. Bəli, o özü də... Hətta yeni 70 yaşında yox, mən bax belə körpəli illərimdə elədiyim səhvlər belə yadımdadır. Həmiş özümü danlayıram ona görə. Və bir yandan da belə düşünmək lazımdır, bu uşaqdır, bu mərhələlər keçməlidir. Baxın, Könül xanım, bayaq sujetimizə belə bir ifadə işləyin, sizə də bir sualı müraciət edəyim. Deyildi ki, uşaq elə bir ki, başqa planetdən gəlib. Övladınızla bağlı olubmu ki, belə hal ki, bu uşaq vaxtı belə idi, indi tamam başqadır, elə bir ki, tam ayrı uşaqdır. 7-ci sinifdə oxuyur, yəni bu vaxta kimi 1-ci sinifdən indiyənə kimi özüm aparıb gətirmişəm məktəbə. Gözlənilməz hal oldu, bir də gördüm, qapı döyülür. Özü baş alıb gəlib evə. Ki, bəs uşaqlar mənə gülür, mənə ələ salır ki, anan gəlir sənə aparır. Siz indi qədər özünüz aparıb gətirirdiniz. Bəli, oturduq, söhbət etdik, bir-birimizi başa düşdük, artıq icazə vermişəm, özü gəlir. Səhərlər özüm aparıram, amma gün ortanı özü gəlir. Adın necə oldu? Ayxan. Ayxan. Ayxan, bizə bir başa sal görəksən, niyə belə bir şey eləmişdin o vaxtı? Və sən ümumiyyətlə fikirləşmişdinmi ki, məsələn, anan həyacan keçirər, yaxud da ki, nə sən məcbur elədi ki, özüm bir başa gələsən evə? Birincisi, uşaqlar mənə deyirdi ki, niyə yəni anan gətirir, yəni ananla gedirsən, bu nə deməkdir, oca böyük adam olmuşsan artıq. Aha, böyük adam olmuşsan. Bir də mən həmişə fikirləşirdim ki, özümün tək dana gəlməyimin, anam buna çox xoşbəxt olacaq, çox sevinəcək ki, artıq oğlum böyüyüb, tək dana gəlir özü. Sən demə, Ayxan, fikirləşib ki, anası sevinəcək, onu xoşbəxt etmək üçün bunu edib də. Amma düşünmüyüb ki, ana bu qədər həyacan keçirəcək, bəli, sonra davam elə.
Gəldin, o anan gördün ki, həyəcan keçirdi. Sən özün peşman oldun mu ki? Bəli. Gələb belə etməzdin. Bəli. Məsuliyyət hissi biraz. Bu çox yaxşı özüm bir hal. Özümü biraz pis hiss elədim. Aha. Kəşk eləməsəydim belə şey. Aha. Mən belə bir şey göstərmək istəyirəm. Baxın, bu başdır. Hər kəs görür, düzdürmü? Və burada bir sual işarəsi var. Bu sual işarəsi beynimizin içərisindədir. Yəni bu baş ölçü cəhətdən böyüdülməyib də, yəni normal başımızın ölçüsündədir və bu bizim beynimizdir. Burada hər şey burada baş verir. Hər bir şey. Bizim şuurumuz var və bizim qabığımız, beynimizin qabığı, baxın bu qabığımızdır, yarım kürənin qabığıdır. Daha yaxşı inkişaf edib və daha çox qırışlar var. Amma burada bir nüans var. Yeniyetmə, tutaq ki, götürək İsmailımızı. İsmailımız deyir ki, mən sərbəst olmaq istəyirəm, mən azad olmaq istəyirəm, mən öz fikirlərim var və s. Yəni ki, düşüncələrini heç valideynlə bölüşmək istəmir və qorxur, nələrdənsə qorxur. Yəni onun içində olabı utancaqlıq da olsun, depresiya, düşmə halları və s. Bütün bunlar burada gördüyümüz hipofizdən idarə olunur. Beynimizin içərisində, bax bu boyda başın içərisində, mən niyə görə başı öz başımızın ölçüsündə bundan böyük yaxud balaca da düzəldə bilərdim? Nisbəti görəsiniz, bax bu boyda 0,5 qram. Heç 1 qram da deyil. Hipofiz vəz var burada. O vəzin çəkisinə baxın, 1 qram deyil, qramın yarısı qədərdir. Amma bütün bədənimizi idarə edən odur və yeniyetmələrimizi də idarə edən, inkişaf etdirən də odur. Sözüm nəyədir ki, uşaqlarınızda bir aqressiya gördüyünüzdə, yaxud da ki, bir depressiya gördüyünüzdə onun üstünə çox getməyin. Siz hesab edin ki, o təzyiqi bunun üzərinə vurursunuz. Çünki bunun üzərində bu qırmızı gördüyünüzdə hipotalamusdur. Hipotalamusdur. Yəni bunlarda bir qeyri-adi bir şey yoxdur, çətin terminlərdir və o qabığın təsiri altındadır. Bizim hər dediyimiz bu qabığa təsir edir. Yəni kin, kudurət, sevinç, xoşbəxtlik hər bir şey. Və qabıq da öz təsirini göstərir bu hipotalamus, o isə bu hipofizə. Hipofizdə bilirsinizmi nələr çıxır? Daha nələr çıxmır? Qalxana bənzər vəz, cinsi hormonlar, hər bir bədənimizdə olan hormonlar, yəni elə qalxana bənzər vəz bəsdir. Məsələn, özünüz bilirsiniz, bir zobu olan adam aqressiv olur, düzdür, əsəbidir. Deyir ki, xəstə də əsəbidir. Amma yeniyetməyə də bəzən deyirik, beyni qandır, dəli qanlıdır, qan qaynayan vaxtıdırmı, nədirmi? Axırı bunu da əslində söhbət nəyə gəlir çıxır? Yəni onun hormonal sistemi hələ düzənlənməyib. O elə bir vəziyyətdədir ki, tarazlıq yerini tapmayıbdır və hər bir şey burada baş verir, başımızda baş verir. Necə ki, beynimizin təsiri altında bütün bədən, eləcə də bütün hormonlarımızın təsiri altında bu hipofiz. Ona görə də yeniyetmə dövründə məhz uşaqlarınızı daha çox, həm yeniyetmə dövrünə əvvəl, yəni yeniyetmə önü dövrdə də planşetlərdən, telefonlardan, radiasiyadan uzaq tutacaqsınız. Çünki bunun şişi baş verə bilir, radiasiyanı çox həssasdır, özünə çəkib baxmayaraq ki, kəllənin içərisindədir, qorunur, burada sümüyün içərisində qorunur. Amma çox həssasdır və o çox həddən artıq ifraz etsə, boy həddən artıq uzun olur, ya boy qısa qalır, onun çaşmazlığı olanda burun çox böyür, əllər çox böyüyür və bundan əlavə isə, yəni boy hormonu da buradadır. Yəni bilin ki, boy hormonu da buradadır, uşaqların boy hormonu da burada istehsal olunur. Və eyni zamanda cinsi funksiyası, gələcəkdə sonsuzluq. Yeniyetməlik dövründə bu növrəsi qoyula bilər. Əgər o uşaq daimə aqressiyadadır, stresdədirsə, depressiyadadırsa. Yəni, hər bir şey buradandır. Cinsi hormonlar da buradandır. Qanxanvari vəz hormonları, boy hormonu. Ona görə də uşaqlarımızın emosional sferasını mümkün qədər xoş etməliyik. Əlbəttə ki, hər bir şey həddini aşmaq şərtinə və onları anlamalıyıq. Analarımıza belə bir sualımız var. Viktoriyanamıza diqqətli olun və düzgün cavab verən anamız sponsorumuzdan hədiyə qazanacaq. Hansı içki ilə uşağınız daha çox dəmir, sink, vitamin D əldə edə bilər? Nesquik. Bəli, bu Nesquikdir və biz Ülkər anamıza öz hədiyəmizi təqdim edirik. Buyurun sponsorumuzdan Nesquikdən hədiyəni qazandınız. 50-55 dərəcədə 200 ml süd, 2-3 çay qaşığı Nesquik kakao tozu. Kakao tozunu süddə tam həll olunana dək qarışdırın. Həzz alın. Nestlə keyfiyyəti. Bu, sadəcə şokoladlı südlü içki ilə olan bir fincan deyil. Bu, bir qığılcım. Stimul. İxtiralar. Maceralar. Böyük və gözəl arzulardır. Çünki düzgün başlanğıcla uşaq hər şeyə nail ola bilər. Optistart əlavəli Nesquik südün faydasını vitamin və minerallarla zənginləşdirir və hər şeyin mümkün olacağına əminlik yaradır. Nestlə keyfiyyəti. Və analar məktəbində həmişə sual zamanı olur.
Amma bugün biz sual öz ənənəmizi pozuruq və sual zamanı etmirik. Amma burada bizim yeniyetmələrimiz oldu. Kifayət qədər öz fikirlərini bildirdilər, aktiv iştirak etdilər və bizim bir yeniyetmə qəhrəmanımız da var. Gənc qəhrəmanımız var, İsmail. O gəldi bura və öz fikirlərini bölüşdü və öz hədiyyəmizi də ona təqdim edirik. Narıngi Restoranlar şəbəkəsində 2 nəfərlik pulsuz hədiyyə kuponu təqdim etdik. Analar məktəbi hədiyyə üçün Narıngi Restoranlar şəbəkəsinə təşəkkürünü bildirir. Yüksək keyfiyyəti və uyğun qiyməti ilə Narıngi Restoranlar şəbəkəsi ürəyinizdən xəbər verəcək. Burada banketlər, ad günləri, əlifba bayramı bir sözlə bütün əlamətdar günlərinizi fərqli və yadda qalan şəkildə qeyd edə bilərsiniz. Sizin də seçiminiz Narıngi Restoranlar şəbəkəsi olsun. Əziz analar, analar məktəbində daha bir dərsimiz başa çatdı. Sağ olun, sağlıqla qalın. Baş sponsor Nesquik Kakao. Sponsor Siraton Keçi Buynuzu Bəhməzi.